Merhaba sektörün enleri izleyenleri. Azerbaycan'dan, güzellikler diyarı Gence'den herkese merhaba. Gence'nin en eğlenceli yerindeyiz. Gencelent'teyiz ve yanımızda Sevinç Hanım bulmakta. Merhabalar efendim. Günaydın. Hoş gelmişsiniz. Öncelikle sizi tanıyalım. Sevinç Hüseyinova, Gençland Ailevi Strat ve Eğlence Kompleksinin marketing rehberi. Gencelent'i bize tanıtır mısınız? İlk olarak Gençland. Azərbaycanın ən böyük ailəvi istirahət və əyləncə kompleksidir. 12 hektar ərazidə yerləşirik. Ərazimizdə həm uşaqlar, həm gənclər, böyüklər üçün, həm ekstrem sevənlər üçün attraksiyonlar mövcuddur. Bundan başqa bizi digərlərindən fərqləndirən özəlliyimiz ondan ibarətdir ki, bizim ərazidə ailənizi tam rahatlıqla qoyub İşlərinizin ardınca gedə bilərsiniz. Tütün məmulatları və alkoqol istifadə olunmur, satışı belə yoxdur. Restoranlarımız mövcuddur, kafelərimiz mövcuddur, çay bağçalarımız mövcuddur. Harada ki, həm dostlarınız, həm yaxınlarınızla birlikdə. Aynı zamanda konserlər oluyor. Hər axşam bizdə həm uşaqlar üçün, həm böyüklər üçün konsert və şov proqramlar keçirilir. Böyük bir amfiteatrımız var. Zaten görüntülərdə görəcəyiz. Burada günlük kaç kişi kapasitesi var? Yani kaç kişi ağırlayabiliyorsunuz? Buraya gelenler nelerle karşılaşıyor? Ne kadar atraksiyonlar var? Bunlar hakkında da konuşalım. Olur. Bizde aslında eğlence ve istirahat komplekslerinde iş mövsümü hesabı olunur. Hmm. Ama bizde eğlence ve istirahat kompleksimiz il boyunca faaliyet gösterir. İlin 12 ay biz insanların xidmətindəyik, Qərb regionunun xidmətindəyik. Ve mövsümde may ayına, sentyabr ayını nəzərə alsaq, en azı gün ərzində 5-7 min insan qonaq gəlir və bu 5-7 min insan həmi əyləncənin dadını çıxardırlar, həmi kafe və restoranlarımızda ağız dadını bilirlər, həm də ki sadəcə yaşılıqla bəzənmiş bir ərazidə təmiz hava odurlar. Aynen. Bu sektorun, böyle söyleyeyim, gəncə olarak zorlukları nelerdir? Zorlukları peşəkar işçilər tapmaqdır. Zorlukları investor tapmaqdır. Biz daha büyük, daha güzel bir şeyler eləyə bilərik. Ama bunun için müəyyən dəstəyə ihtiyacımız var. Gələcəkdə akvapark eləmək istəyirik, zoopark etmək istəyirik, gələcəkdə qorxu otağı eləmək istəyirik. Büyük arzularımız var. İleriye doğru hedeflerimiz bunlar mı? Bəli. Daha çok hedeflerimiz var. Var, elbette ki var. Bunun için desteğe ihtiyacımız var. İnşallah ki o da olur. İnşallah. Ve son olarak izleyicilerimize neler söylemek isterdiniz? Gençlent hakkında neler söylemek istersiniz? Gençlent tek Qərb regionu değil, bütün Azerbaycan'ın en sevdiği bir mekandı. Artık bizi herkes tanıyor. Çok sevindik ki Kardeş Türkiye Respublikası'nda da, Kardeş Türkiye'de de bizim hakkında məlumatlar yayınlanacaktı. Herkesi bize qonaq davet edirik. Teşekkür ederiz. Biz teşekkür ederiz. Sağ olun. Sözü merkez stüdyolara bırakıyoruz. Hoşça kalın.